Lap yaxşıdır. Bəzi şoförlərə görə eləncil yaxşıdır. Maketlər lazımdır. Heç olmasa çəkinərlər. Arada bir. Bu addım atılandan sonra sürücülər sürəti azaldacaq? Bəli, bəli, azaldacaq. Onlar çünki elə bilirlər qaydı, ona görə də sürəti azaldırlar. İndiyə kimi qarşımıza çıxıb həmin maketlər? Hələ ki, mən trasi yolu getməmişəm, mən şəhərdə yaşayıram. Görməmişəm, amma televizorda baxmışam. Televizorda var. Dövlət Yol Polisi İdarəsi sürət həddinin azaldılması məqsədi ilə yollara Dövlət Yol Polisi maşınlarının maketlərini yerləşdirib. Bu gün sürücülər arasında sorğu keçirdik. Görəsən onların buna münasibəti necədir? Münasibətimiz belədir ki, məncə bu avariyaların qarşısını alacaq. Çünki avtomobildir, müəyyən bir sürətlə gedir, belə deyək də, 110-luq yolda gedir də 120-130. Məncə həmin maketləri görsə, sürət azaldacaq. Bu da tək bir nəfər yox, neçə nəfərlər belə görür. İstər belə deyək də, qorxacaq, çəkinəcək və sürətdən azaldacaq. Məncə avariyaların qarşısını alar, avtoqazaların qarşısını alar bu. Qarşıma yox, prosto internetdə görmüşəm. İnternetdə görmüşəm, yaxşı bir şeydir, bəyənirəm bunu. Normal. Sizcə bu altından sonra sürücülər sürət azaldacaqlar? Qanun hamısı, qanundur. Hamı riayət eləməlidir. No, misiz nətər, o sadəcə orada sürəti azaltmaq yox. O əksinə, devlət başçısı bir vaxt qərar verdi ki, daha çox yol polisləri hər zaman gərdən gizlənib olar. Ağacların arxasında ya döncələrdə, maşınları, nə bilim, surətini, nə İndi mənə elə gəlir ki, devlət yol polisi deyir ki, yolda dayanmağa ehtiyac yoxdur. Çünki devlət qurub radarlar var, hər şey var, onlar özləri hər məsələ həll edir. Devlət yol polisindən mənə elə gəlir ki, istifadə eləmək lazımdır ancaq və ancaq bu şəhərdə tıxacları aradan qaldırmaq üçün. Hər kənddə ki, o heç yerdə görünmür. Gəlsinlər, ondan sonra dursunlar o güclü, o tıxacları olan yerdə, orada riqrov gelir, cəmatı yola versinlər. Bir saat sas bir vaxtı, səhər bir saatdə axşam. Və sələm, o maketi ora qoymanın mənası yoxdur. Yolda var, heç kim pulunun dərsi deyir. 110 surət isə 110-la gedəcəm. O maketi ora qoyub, içinə radar qoymağa mənə elə gəlir ki, ehtiyac yoxdur. Çünki şükür Allaha, 1 kilometrdən bir devlət radarları, stoyka radarları var. Hamısını qurublar, ona ehtiyac yoxdur. Valla, mən görməmişəm, yalan deyərəm. Mən görməmişəm, çünki şəhər içində de olurlar, yəqin magistral yollardadır. Çünki mənə rəsa, əvvəllər olubdu, maketə yox, köhnə məsələn, sovet maşını qoyurdular, içinə qoyurdular radarı. Biri burada dayanırdı radarı, biri də 1 kilometr radarı. Buradan zəng gəlirdi, filan maşın sürəti artırdı, 10-20 orada saxlayırlar, orada gəlmirdi. Başqa mən yalan deyərim, axır vaxtlar heç mənə rast gəlmirdi. Çünki mən magistral yollar. Xeyr, o nə önəmi var ki? Yenə də deyirəm, valla mənə elə gəlir ki, bu Azərbaycanda olan radar heç bir yerdə yoxdur, heç bir ölkədə yoxdur. Ona görə də bilsin nə Tərik xanım, mən sizə bir söz deyim. Onu sürən oğlanlar sürət artır. Heç o radara da baxmır, o polisə də baxmır, o maketə də baxmır. Sürənlər sürür, onlar özləri də bilirlər ki, onu kim sürür, necə sürür, nə Tərik. Lap yaxşıdır, bəzi şoförlərə görə eləncil yaxşıdır. Maketlər lazımdır. Heç olmasa çəkinərlər arada bir. Bu addım atılandan sonra sürücülər sürəti azaldacaq? Bəli, bəli, azaldacaq. Onlar çünki elə bilirlər qaydı. Ona görə də sürəti azaldırlar. İndiyə kimi qarşımıza çıxıb həmin maşınlar? Hələ ki, mən trasi yolu getməmişəm, mən şəhərdə yaşayıram. Görməmişəm, amma televizorda baxmışam. Televizorda var. Münasibətimiz odur ki, açıq-aşkar düzgün eləsinlər də. Düzgün olanda, açıq-aşkar görsənəndə qayış işçisi, əməkdaşı, şoförde istər-istəməz sürəti azaldır. Ancaq görsənməyəndə, sürəti artırırlar, sürürlər, qəza baş verir. Bu da olmaz. Açıq-aşkar görsənməlidir, sürücü də bilməlidir ki, qayı var qabaqda, sürəti azaltmalı. Yoxsa qəza baş verir. Yəni, tunel, bax burada qabaqda tunel. İşıq yoxdur. Girir sürətlə, qəza baş verir. Qayı durur işçisi içəridə. Amma çöldə dursa, istər-istəməz sürəti azaldarım, keçər. Sizcə bu maketlər kömək edəcək sürət azaltmaq? Xeyr, gizlincə heç biri onun köməyi olmayacaq. Sadəcə olaraq cərimə yazılacaq, şoförd ondan heç nə anlamayacaq. Açıq-aşkar olsa bilər ki, qabaqda var, ehtiyatına sürmək lazımdır, sürəti azaltmaq lazımdır. İndiyə ki, qarşımıza çıxıb həmin maketlərdə? Xeyr, mənim qarşıma çıxıb. Rayon yolunda çıxıb, şəhərdə çıxıb.
Məni qorumaq üçündür. Millətimiz görsün ki, orada keçid var. Yaxınlaşanda sürət azalsın ki, orada 60-lıq yoldur. Demək qorxsun da. Qorxsun yox, qanuna riayət eləməlisən ki, orada maket var. Oraya yaxınlaşanda 60 sürətlə şey eləməlisən. Keçid varsa saxlayıb yol verməlisən bir yadıya. Yəni düşünürsünüz ki, bu addım kömək edəcək hə sürət? Bəli, bəli, bəli. O gözəl addımdır. Onu qoyublar ki, bizim təhlükəsimizə görə. Çox gözəldir. Keçidlərdə qoyulub, o başqa yerdə qoyulmayıb ki. Keçidlə qoyublar ki, qoy xalqımız yaxınlaşanda bilsin ki, orada keçid var. O, radar da ola bilər, olmaya da bilər. O, özümü canlı görür ki, orada qay maşın dayanıbdır. Sürət azaltmalısın. Bu qədər. Rastımıza çıxıb elə bir şey? Bəli, mən Müşfiqabadda yaşayıram, yolda qoyublar, qəşəkdə rəyat edirəm. Yaxınlaşanda stop verirəm, keçirəm. Olmasa yaşadırım. Siz necə fikirləşirsiniz? Sürücüsüz siz. Yəni, sizə sərf edir o maketdə. Sizcə dəyişiklik olacaq, sürət həddi azalacaq. Mən yavaş yürürəm. Evet, mən yavaş yürürəm. İstəyir maket olsun, istəyir olmasın. Ehtiyatla, harada sürətinə göstəriblərsə, elə sürürəm. Burada yəni, ehtiyac yoxdur maketə, ehtiyac yoxdur heç nəyə. Çünki o sürən ki var, elə maketə də baxmamış, elə sürər bəli. Mən elə öz bu yol ki, o yol nişanları nə var, orada sürətinə göstəriblərsə, elə sürürəm. Həmişə elə də qardaş eləmişəm. Heç rastınıza çıxıb həmin maketləri? Yox, indi təzə mən televiziyada gördüm, təzə qurublar desəm. Mən televiziyada gördüm. Yaxşıdır, əla bir şeydir. Mən özüm də sürücüyəm. Yəni, çox gözəl, bəyənilən bir şeydir. Bir də minus cəhəti odur ki, onun bəlkə də belə deyilə, üstünə miqalxasını qoyublar, nəsə də yoxlamaq üçün cürbəcür bir şeylər qoyublar üstünə. Daha böyrünə bir dənə də qayı, belə deyilə, adam maketini qoysalar, daha yaxşı olar. Hər ənin öz işi var da, eləmiyim. Ona elə belə adamlar qoymurlar ki, otururlar, ağıllı adamlardır, fikirləşirlər, qoyurlar, tətbiq edirlər, yəqin effekti dolar. Bax, bir neçə vaxt bundan qabaq, bura siftafor tətbiq eləmək istəyirdilər, amma tərəddüd edirdilər. Sonra gətdilər, qoydular, effekti doldu. Bu qədər. Sizcə bu maketlər sürət həddinin azalmasına kömək eləyəcək? Nə qədər olması eləyəcək, nə qədər olması eləyər. Heç qarşınıza çıxıb bu maketlər? Fikir verməmişəm. Çünki mən işində sürət həddini aşan da öyle. Neçə yazılıb ondan da gedirəm.